Nəsə, axırda nənəm mənə qayıtdı, deyir ki, mən o vaxtı qoyunun əyəri ağrıyanda, axsayanda, o yaxıdan qoyduğum qoyunun əyərini səhər durduğum şeyçləri yoxdur. Başa düşmədin? Yox. Qulağını az, diqqətlə qulaq asma. Deməli, getmişdim futbol oynamada. Yıxıldım, əyərimi əzdim. Qayıtdım evə. Nənəm dedi, əyərinə nə oldu? Dedim, ay nənə, heç nə yıxılmışam, əyərim şişibdir. Dedi, narahat olmayıb, bir dəqiqə əyərinə bir dənə yaxı qoyacağım. Sabah heç nə qalmayacaq. Qayıtdım ki, ay nənə, bunu haradasa elifsən? Deyir, qabaq, qoyunların əyəri əziləndə, axsayanda. Bundan eləyirdim, səhərdə bir şey qalmırdı. Yenə başa düşmədin? Yox. Ay, sən lan lum adamsan, hə? Diqqətlə qulaq asma, diqqətlə. Nənəm qayıdıb mənə nə desə yaxşıdır. Qoyunun əyəri elə axsayanda o yaxıdan vurdum, səhər durdum ki, heç nə qalmayıb. Yəni, arvad məni qoyun yerinə qoydu, qoyun. Başa düşdün? Bax, görsən mi, başa düşdün axı ki. Yox, yenə başa düşmədik. Başa düşmədin, sən niyə gülürsən bə? Sən dediyinə gülmürəm, öz eşkəliyimə gülürəm ki, başa düşmürəm. Mom deyir gəlir sənə. Sponsor Azer Stil Mağazası.